Salam əziz izləyicilər. Bugünkü videoda isə mən sizə ərəb dilində qaldığımız yerdən davam edəcəyik. Biz keçən dərsdə ərəb dilindən əlif, bə, tə, sə hərflərini izah etməyə çalışdıq. Bu dəfə isə 5-ci hərfdən başlayıb 9-cu hərfə qədər cim, ha, xə, cim, ha, xə, dal hərflərini sizə izah etməyə çalışacağam. Gəlin ilk öncə jim hərfindən başlayaq. Ərəb əlifbasının 5-ci hərfi jim hərfidir. Jim hərfi c səsini verir, incə c səsini verir. İnci olduğu üçün üçün transkripsiyada altında heç bir işarə yoxdur. Jim hərfi sərbəst forması belə yazılır. 4 şəkillidir, həm özündən sonrakinə, həm də əvvəlcə birləşir. Jim hərfinin sərbəst forması burası xəttin üzərində yazılır belə yazılır bu formada içərisində nöqtə olur sərbəst forması elə yazılır başda gələndə isə bu tərəfdən bu hissəsindən hərfin bu hissəsini yazırsınız lakin burdan bu tərəfə də bir qanat qoyursunuz ki özündən sonra gələnlə birləşsin deməli başda gələninin yazılışı necədir başda gələninin yazılışı belədir altına da bir xətt qoyursunuz nöqtə qoyursunuz Ortada gələnin yazılışı, ortada gələnin yazılışı başda gələn ilə demək olar eynidir. Sadəcə burdan bu tərəfə bir dənə də xətt uzadırıq ki, özündən əvvəl gələnlə də birləşsin. Ortada gələni necə yazırıq? Belə, belə, belə. Nöqtə. Bu qədər sadə. Sonda gələn. Sonda gələn isə necədir? Sonda gələn sərbəst formanın burasından bir çıxın t işarəsi qoyursunuz ki, özündən sonra əzündən əvvəl gələnə birləşsin. Sonda gəldiyi üçün özündən əvvəl gələnlərə birləşməlidir. Necə yazılır? Burasını hərfin burasını yazırsınız, damanın üzərində uzadıb burasını içərisinə nöqtə qoyursunuz. Ürəni də yazın. Burasından xəttin üzəri ilə uzadırsınız, qarnını qoyursunuz, içərisinə nöqtə. Deməli cim hərfi e, bu qədər. Sərbəst forma budur, başda budur, orta da budur, sonda budur. Cim hərfi c səsini verir. 4 e, şəkilli hərfdir, incə hərfdir. Gələk 6-cı hərf ha hərfinə. Ha hərfi qalın h səsini verir. Qalın səs olduğu üçün transkripsiyada altında nöqtə vardır. Bunu e, keçən dərslərdə demişdim. Qalın hərflərin altında Transkripsiyada nöqtə, pəltək hərflərin altında, transkripsiyada xətt, incələrdə isə heçnə olmur. Ha hərfi də eyni ilə cim hərfi kimidir. Sadəcə tək fərq ortasında nöqtə olmamasıdır. Bunun da e, cim hərfi kimi eyni ilə belə sadəcə ortasında nöqtə yoxdur. Başda gələni belə sadəcə altında nöqtə yoxdur. Ortada gələni də belə Bu tərəfdən də xətt qoyursunuz. Altında isə nöqtə yoxdur, cim kimi. Bura sonda gələndə də eyni ilə burasını yazıb uzadıb burasını uzadırsınız. İçində də nöqtə yoxdur, çünki bu ha hərfidir. Eyni ilə cim hərfi kimidir, hər şeyi sadəcə içində bir dənə nöqtəsi yoxdur. Ha hərfi də dörd e, şəkilli hərfdir, həm özündən sonrakını, həm özündən əvvəlkinə birləşə bilər. Ha hərfi 6-cı hərfdir. İndi isə keçək 7-ci hərf hərfi olan xə hərfinə. Xə hərfi x səsini verir. <coughs> x hərfi, xə hərfi qalın hərfdir. Bunun altında transkripsiyada niyə nöqtə yoxdur? Biz ümumiyyətlə ərəb dilində hərflərin altında nöqtə və ya pəltək xətt nə üçün qoyulur? Buna görə qoyulur ki, məsəl üçün s hərfinin həm sin incəsi, həm sə pəltək isə pəltə s, həm sad, qalın s hərfləri s hərfinin 3 növü var. Biz onun pəltək olanında transkripsiyada ona görə altında xətt qoyuruq ki, onu incə s-dan qalın s-dan ayırd edə bilək. Eyni ilə h h hərfinin altında transkripsiyada ona görə nöqtə var ki, h incə h hərfi ilə onu qarışdırmayaq. Deməli x hərfi qalın hərfi olduğu üçün niyə altında nöqtə yoxdur? Çünki x hərfinin yalnız qalın növü vardır. Onun incə variantı yoxdur. Əgər x hərfinin də incəsi olsaydı, biz onun altında nöqtə qoyacağıydık. Onun incə x olmadığı üçün, incə x hərfi olmadığı üçün bunun altında nöqtə yoxdur. Transkripsiyada sadəcə x yazılır, x səsini verir. Deməli necə yazılır? X hərfi də döş şəkilli hərfdir. Eyni ilə jim ha kimi yazılır, sadəcə üzərində nöqtə qoyulur. Başda da eyni ilə jim ha kimi yazılır, üzərində nöqtə. Eyni ilə jim ha kimi üzərində nöqtə, bu da eyni ilə obislər kimi üzərində sadəcə bir nöqtə. Gəlin mən yazaraq da nümunə olaraq göstərim sizə, üzərində nöqtə. X hərfindən də bu qədər. X da qalın hərfdir, dörd şəkilli hərfdir. Yazılma formalarında göstərdim. 8-ci hərf dəl hərfidir. D səsini verir, incə hərfdir. İncə hərf olduğu üçün altında heç bir işarə yoxdur. Dəl hərfi iki şəkilli hərfdir. İki şəkilli hərfdir. Özündən sonra gələnlə birləşmir, özündən əvvəl gələnlə birləşir. Dəl hərfinin sərbəst forması çox sadədir sadəcə belə yazılır. Başda gəldiyi də belə yazılır. Lakin özündən burda qanad olmasını baxmayaraq özündən sonraki hərflə birləşmir. Çünki dəl hərfi iki şəkillidir. Siz əgər dəl hərfinin yazıb burdakı quyruqla məsəl üçün cim hərfinin yazsaz burdan belə cim hərfinin yazsaz qanadını da buna birləşdirsiz, o səhv olacaq. Çünki içə şəkillə hərf dəl olduğu üçün o özündən sonra gələndə birləşməməlidir. Ortada gələn, ortada gələn də sadəcə başda gələn kimi yazılır. Burdan bir quyruq qoyulur ki, özündən əvvəlcə ilə birləşə bilsin. Sonda gələndə eyni ilə belə yazılır, belə bir qəd qoyulur ki, özündən əvvəlcə ilə birləşə bilsin. Dəl, hərfdir, d əl iki şəkilli hərfdir, incə d-dir, d səsini verir. Yazılışlarını da mən sizin üçün göstərdim. Bu günlük bu qədər. Bu gün də biz sizinlə 4 hərf daha keçdik. <coughs> Gələn videolarda görüşənədək.